Gəncə şəhərində kafeyə qumbar atılıb. Hadisə şəhərin Vəli Xulufli küçəsində qeydə alınıb. Sözügedən ünvanda yerləşən İYA obyektinə naməlum şəxs qumbar atıb. Partlayış nəticəsində öləm və xəsarət alan olmayıb. İlkin məlumata görə həmin ərazidə dava olub. Hadisə yerinə polis əməkdaşları cəlb olunub. Daxili İşlər Nazirliyi mətbuat xidmətinin Gəncə regional qrupunun baş inspektoru polis kapitanı Eşkin Qasımov bildirib ki, Gəncə şəhər baş polis idarəsinə şəhər ərazisindəki kafelərdən birinə partlayıcı maddə atılması barədə məlumat daxil olunub. Dərhal Baş Polis İdarəsinin və 2-ci Polis şöbəsinin əməkdaşları hadisə yerinə cəlb olunub. Müvafiq araşdırmalar aparılır. Hadisəni törətməkdə şübhəli bilinən şəxs və ya şəxslərin müəyyən edilməsi istiqamətində zəruri əməliyyat-axtarış tədbirləri davam etdirilir.